her bir insan için onun gibi mensubiyeti, onun gururla gayet. Ben her şey fark etmiyorum. Bu yüzden fark etmiyorum. Ben Azerbaycanlıyım. Bugün 31 dekabr Azerbaycan halkının tarihinde en yadda kalan, en şerefli günlerden biri Dünya Azerbaycanlılarının Hemreli Günü'dür. Dünya Azerbaycanlılarının Hemreli Günü'nün esası 1989-cu il dekabrın sonlarında Naxçıvanda sərhədlərin açılması zamanı qoyulub. 1991-ci ilin 16 dekabrında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyev Dünya Azərbaycanlılarının birliyini yaratmağın əhəmiyyətini nəzərə alaraq dekabrın 31-ini Dünya Azərbaycanlılarının Həmrəli Günü elan etdi. Dünya Azərbaycanlılarının Həmrəli Gününün qeyd edilməsi artıq bütün Dünya Azərbaycanlıları üçün zərurətə və mənəvi ehtiyaca çevrildi. Ayrı-ayrı ölkələrdə yaşayan Azərbaycanlılara əlaqələr qurmaq, onlar arasında birlik və həmrəlik yaratmaq üçün də bu gün mühüm rol oynayır. Milyonların ürəyisən, hər arzusu diləyisən, qürur yeri gələysən, bir həmrəy ol Azərbaycan, yaşa var ol Azərbaycan. Bir tarixdir yurdun, daşın, vardır sənin qan yaddaşın, çox istəyir vətəndaşın, bir həmrəy ol Azərbaycan, yaşa var ol Azərbaycan. Dost sanmışdın sən düşməni, paraladın tam vətəni, şimal, cənub, qərbə səni, bir həmrəy ol Azərbaycan, yaşa var ol Azərbaycan. Təbrizdən sən aralısan, İravandan yaralısan, Qarabağdan paralısan, bir həmrəy ol Azərbaycan, yaşa var ol Azərbaycan. Artıq 2 ildir ki, Milli Həmrəli Günü tamamilə fərqli, daha yüksək əhvali ruhiyyə ilə qarşılanır. Çünki torpaqlarımızın işğaldan azad olunması həm də milli həmrəliyimizin təntənəsi, xalqımızın öz rəhbəri ətrafında sırf birləşməsinin təcəssümü oldu. 2020-ci sentyabrın 27-sində Ermənistanı ölkəmizə qarşı törətdiyi hərbi təcavüzə cavab olaraq Azərbaycan xalqı Ali Baş Komandan Prezident İlham Əliyevin çağırışı ilə vətən müharibəsinə qalxdı. Müzəffər Azərbaycan ordusu hər anı qəhrəmanlıqlarla dolu 44 gün ərzində düşməni ağır məğlubiyyətə uğratdı və ölkəmizə ərazi bütövlüyünü bərpa etdi. Milli dövlətçilik tariximizdə və xalqımızın yaddaşında əbədi yaşayacaq Şanlı Zəfər Xalq İqtidar Birliyi, ordumuzun yüksək peşəkarlığı və gərgin siyasi diplomatik fəaliyyəti sayəsində əldə edildi. Vətən müharibəsində dünyanın bütün ölkələrində yaşayan Azərbaycanlılar da yüksək dərəcədə fəallıq göstərdilər, daha sıx birləşdilər. Vətən müharibəsi zamanı xaricdə yaşayan soydaşlarımızın düşmənin məşri təxribatlarına qarşı etirazları Azərbaycan həqiqətlərinin dünya istimaiyyətinə çatdırılması işində fədakar xidmətləri zəfərimizə layiqlə tövbə oldu. Vətən müharibəsi xalqımızın mübarizliyini bütün dünyaya nümayiş etdirdi. Eyni zamanda bu savaşda xalqımız İlham Əliyevin rəhbərliyi ilə milli həmrəliyin ən mükəmməl nümunəsini yaratdı. Thank you.
Bakı Dövlət Rabitə və Nəqliyyat Kolleci olaraq Dünya Azərbaycanlılarının Həmrəlik Günü və Yeni İl münasibəti ilə Azərbaycan xalqını təbrik edir. Ölkəmizə daim sülh, əmin-amanlıq, xalqımıza can sağlığı, ruzi bərəkət arzulayırıq. Baku State College of Communication and Transport congratulates the people of Azerbaijan on the Day of Solidarity of Azerbaijanis of the World and the New Year. We always wish our country peace, health, security and sustenance for our people. Bayramınız mübarek!